Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda zəlzələ qeydə alınıb. Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzindən Baku VS verilən məlumata görə yeraltı təkanlar yerli vaxtla saat 02:39-da Lənkəran stansiyasından 14 km qərbdə Lerik rayonunda qeydə alınıb. Zəlzələ 3 magnitudada baş verib, zəlzələ ocağı 12 km dərinlikdə yerləşib.